Və qraflik mütəxəssisi Rəşad Hacıyevdir. Rəşad bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Çox sağ olun, təşəkkür ederim. Mən də sizi də təbrik etmək istəyirəm qazandığınız uğur münasibəti ilə. Ümumiyyətlə, bu bütün komandanın uğurudur. Las Vegas'dakı döyüş gecəsi. Siz oradaydınız, səhv etmirəmsə, düzdür? Bəli, oradaydım. İbrahim müəllim qeyd etdi ki, Tofiq Musayevin əlində zədə var və indi zədənin bərpasını gözləyirik. Yəni, bərpa prosesi keçir, sağalmasını gözləyirlər. Növbəti döyüş təxminən hansı aylara nəzərdə tutulur? Yəni, onsuz da mən bilirəm ki, UFC müəyyən təkliflər irəli sürəcək. Müəyyən döyüş təklifləri. Deməli, bilmək istəyirsinizsə, təklifləri artıq elə həmən döyüş bilən kimi veriblər. Proses belə olub ki, bizi Bakı kartında döyüşməyimizi istəyirlər. Lakin burada biz döyüşə bilərikmi? Əlbəttə ki, o hünər var, döyüşə bilərik. Amma məntiqlidirmi? Tofiqin karyerası açısından məntiqli deyildir. Ona görə ki, bir döyüşçünün tam başarılı, tam performans göstərməsi üçün tam sağlam olması lazımdır. Bu səbəbdən indi bundan növbəti 180 və 200 gün ərzində, yəni 5-6 ay ərzində deyə bilərik tam olaraq sağalma, yeni kamp keçmə və hazırlaşma prosesi olacaq. Təqribən növbəti döyüş kimi, yəni nəzərdə tutula biləcək tarix noyabr-dekabr ayları ola bilər. Noyabr, ilin son ayları yəni. Bəli. Noyabr-dekabr ayları ən ideal vaxt kimi görsənir, bəli. Və sonuncu sualım, elə ümumi Azərbaycanlı döyüşlərlə bağlıdır. Bir UFC MMA meneceri olaraq başqa potensial döyüşçülərimiz varmı gələcəkdə UFC-yə qoşula biləcək? 100% var, 100% var. Bizim millət, bizim insanlarımız, döyüşçülərimiz bu sahədə özəllikləri digər dövlətlərə, digər qərbdə olan dövlətlərə nisbətən çox-çox üstündür. Fiziksel özəllikləri, güc özəllikləri, ümumiyyətlə bu sahədə onların yetişməsi, tamamilə bizdə uzmanlar çoxdur. Hazırda bizim fəaliyyət göstərdiyimiz idman təşkilatı Glory Sports'dur. Glory Sports tərkibində artıq döyüşçülərimiz var. Bunlardan Mehrab var. Mehrab gənc döyüşçüdür, 19 yaşlıdır. One Championship'də çıxış edir. Növbəti Royal var. Royal FCR'da, o da aprelin 10-unda UFC-nin izlədiyi bir təşkilata çıxış etməyə başlayacaq ki, çox yaxşı rekord izləyir. Nihad və Nərmin var. Onlar çox yaxşı döyüşçülərdir. Azərbaycanın növbəti talantlarıdır. Gənclərdən söhbət gedir də, yeni yetmələr. Bəli. Bu sadaqlarımın hamısı gənclərdir və potensial UFC miqyasında ola biləcək talantı olan döyüşçülərdir. Bunlar bu səviyyədə olan döyüşlərdir və əlbəttə ki, bilirsiniz, bir idmanda inkişaf etmiş, artıq qələbə qazanmış idmançılar olmaqla bərabər altyapı çalışması da çox önəmlidir. Bu səbəbdən biz paralel olaraq bu altyapı çalışmalarında da yeni nəsil, daha gənc olan, amma perspektivi olan döyüşçülərin hər biri üçün çalışmalar edirik. Onlar üçün müəyyən qədər struktur yaradırıq. Onların fəaliyyəti üçün həm ölkədə, həm ölkə xaricində müəyyən işlər görürük. Bəli, var və olacaqdır da. Təşəkkürlər Rəşad bəy, minnətdaram fikirləriniz üçün. Uğurlar arzu edirəm gələcək işlərinizdə, layihələrdə. Minnətdaram. Görüşürüz.